Verilənlər bazasının pəncərəsində Formalar (Forms) düyməsini basın. Kadrlar formasını konstruktor rejimində açın. Formanı açanda ekranda elementlər lövhəsi görünür. Lövhə yoxdursa, onu Elementlər lövhəsi düyməsi ilə ekrana gətirmək olar. Bu lövhədən formaya müxtəlif obyektlər əlavə etmək üçün. Məsələn, dekorativ elementlər şəkillər və s. istifadə olunur. Gəlin kadrlar formasına Bakı Elmi Tədris Mərkəzinin loqotipini əlavə edək. Elementlər lövhəsində göstərilən elementi seçin. Mausun köməyi ilə şəklin çərçivəsini çəkin. Bu zaman grafik faylların siyasət pəncərəsi açılır. Bu siyahıdan lazım olan faylı seçin və mausun düyməsini 2 dəfə basın. Formanı verilənlərin daxil edilməsi və dəyişdirilməsi pəncərəsində açın.